Bir çox insan şirniyyatdan asılı hala düşdüyünün fərqində olmur. RTV Lentaza istinadən bildirir ki, bunun bir sıra səbəbləri var. Qanda glikoza səviyyəsi aşağı olanda. Glikoza orqanizm üçün əsas enerji mənbəyidir. Onun səviyyəsi aşağı düşdükdə beyin enerji ehtiyatlarını doldurmaq lazım olduğunu bildirir və bunun ən sürətli yolu şirin bir şey yeməkdir. Emosional stresin təsiri. Stres altında olduqda bədən qan şəkərinin səviyyəsini artıran və şirin bir şey yemək istəyini artıran glikoza istehsal eləyir. Şirniyyat müvəqqəti olaraq əhvalınızı yaxşılaşdırmağa kömək edir. Yuxunun olmaması. Yuxunun olmaması iştahı idarə edən leptin hormonunun səviyyəsini azaldır və acığı stimullaşdıran qrelinin səviyyəsini artırır. Nəticədə şirniyyat kimi sürətli enerji mənbələrinə ehtiyac yaranır. Vərdiş və emosional əlaqə. Uşaqlıqdan bəri bir çox insan şirniyyatları təşviq və təsəlli olaraq almağa vərdiş ediblər. Bu şirinlik, məmnunluq və rahatlıq hissi arasında emosional əlaqə yaradır. Bu vərdiş yetkinliyə qədər davam edə bilər. Hormonal dəyişikliklər. Promenstrual dövrdə estrogen və progesteron səviyyələri dəyişir. Bu da əhval dəyişikliyinə və iştahın artmasına səbəb ola bilər. Bu zaman bir çox qadın şirin bir şey yemək üçün güclü bir istək yaşayır. Qida çatışmazlıqları. Bəzən şirniyyat istəyi bədəndə müəyyən qida maddələrinin çatışmazlığından yarana bilər. Məsələn, maqneziyum çatışmazlığı şokolad istəyində özünü göstərə bilər. Çünki kakao paxlası bu mineralla zəngindir. Reklam. Şirniyyat həvəsində reklam, şirniyyatın mövcudluğu və sosial normalarda mühüm rol oynayır. Ona görə də insan mağazada şirin bir şey görəndə dərhal onu yemək istəyir. Ən maraqlısı isə odur ki, orqanizmin şəkərə ehtiyacı olmaya bilər, amma reklam öz işini görür.